Ya seyidlərin cəddi, ya imamların cəddi. Xalq arasında işlədilən bu ifadə yəqin ki, hər birinizə tanışdır. Gəlin bu deyimə bir aydınlıq gətirək. Cədd, ərəb sözüdür. Mənası baba, ulu baba, əcdad deməkdir. Burada xitab olunan şəxs Məhəmməd Peyğəmbərdir. İmamların və seyidlərin ulu babası. İndi isə gəlin, Quran-ı Kərimdə Həzrəti Məhəmmədin dilindən bir ifadəni eşidək. 72-ci surə, Cin surəsi, 20-ci 21-ci ayələr. Rəhman və Rəhim Allahın adı ilə. De, mən yalnız Rəbbimə dua edirəm və heç kəsi ona şərik qoşmuram. Mən sizə nə bir zərər, nə də bir xeyir vermə gücünə sahib deyiləm. Təsəvvür edirsinizmi? Ya filan kəslərin cəddi deyə çağırdığımız bir insan açıq aydın şəkildə bəyan edir ki, mən yalnız Allaha dua edib, yalnız Allahdan çağırıram və heç kəsin ona şərik qoşmuram. Mən sizə nə bir zərər, nə də bir xeyir vermə qüdrətinə də malik deyiləm. Siz necə düşünürsünüz? Bu bəyanı edən bir şəxsdən kömək istəməliyik, yoxsa bu şəxsi ana bətnində bir qətrə sudan yaradan uca Allahdan?